Aprelin 13-dən başlayan güclü külək Göyçayın Məlikkənd kəndində ən dadlı göycə alçasının yetişdirildiyi təxminən 100 hektara yaxın alça bağına ziyan vurub. Yetişməmiş meyvələr yerə tökülüb. Nəticədə kənd sakinlərinə ümumilikdə 100 min manatdan çox maddi ziyan dəyib. Bu, həm də dəymiş ziyana qarşı sığorta məsələsini də gündəmə gətirib. Sakinlər bildirir ki, Aqrar Sığorta Fondu tərəfindən irəli sürülən təkliflər hazırda onları qane etmir. 5 minə qədər xaç qoymuşuq. Davasına, dərmanına, kübrəsinə, peyninə, fəhləsinə. O da hər üçüncü ildir ki, bu külək bu formaya salıb bu meyvəmizi. Sığortanın şərtləri biraz yuxarıdır. Sığorta eləyə bilmirik bağımız ki, dövlət bizə bu dəyən ziyanı ödəyə bilsin. Sığortanın başa salsınlar ki, məsələsin, qardaş, bu əhaliyə gəlib aydınlaşır ki, buna külək kökəni müqavilən yazsınlar ki, külək kökəndi, dərman ziyan eləyəndi, alça saran mütəxəssis yoxdur. Məsələsin, bunlara bizə şey desinlər ki, başa salsınlar ki, bu təbii fəlakət yazılır ora deyir, amma külək kökəndir. Bu da təbii fəlakətdir. Təbii fəlakətdə zəlzələ olar, nə olar, su gələr, sel olar, nə olar, başqa təbii fəlakətlərə verir. Küləyə əsənə yox, küləyə orada nəzərdə tutulmur. Bunun sığortasını elə eləsinlər ki, belə təbii fəlakətlərdə insanlar heç olmasa bu dərmanın pulu boşluq almasın. Qeyd edək ki, ölkədə aqrar sahənin təbii fəlakətdən qorunması məqsədi ilə yaradılan Aqrar Sığorta Fondunun mərkəzi Aran filialı 2022-ci ildən Göyçay rayonunda fəaliyyət göstərir. Qurumdan bildirildi ki, kənd sakinlərinin iddiası həqiqəti əks etdirmir. Belə ki, filialın əməkdaşları kənddə fermerlərlə görüşərək onları sığortanın şərtləri haqqında məlumatlandırsa da, bugünə kimi bir nəfər belə sığorta üçün fonda müraciət etməyib. Kənddəmizə heç kim müraciət etməyib bundan bağlı. Hətta bizim könüllülərimiz də zənglər vasitəsilə onlara bildirib və ərazilərinizin sığortalanması ilə bağlı hansı təminatlar veririk, qiymətlərlə bağlı. Hektara nə qədər məbləğ düşür, sonra küləkdir, fırtınadır, qasırğadır, yəni bunlarla bağlı təminatlarımız da var. Qiymətlərin tənzimlənməsi, yəni şablon qiymətlər deyil, bütün fermerlərdə fərqli-fərqlidir. Biz məsəl üçün fermerlərlə görüş keçiririk, fermerlərin bizə verdiyi məlumatlar əsasında qiymət formalaşır. Bizim əgər minimum, maksimum həddlərimizdə uyğundursa, bunların verdiyi məlumatlar biz o qayda vururuz. Səsləndirilən iddialarla bağlı Göyçay rayon Dövlət Aqrar İnkişaf Mərkəzinin də mövqeyi eyni oldu. Tövsiyə edirik ki, yəni bu təbii amillərdən qorunmaq üçün yəni meyvə bağlarını sığortalasınlar ki, yəni belə hallar baş verdikdə o sığorta tərəfindən qarşılansın və ödənilsin. Xoşa gəlməz hadisələr nəticəsində ziyanla üzləşən fermerlərin bundan sonra nə edəcəyinə gəlincə, əgər bir bölgədə dolu tez-tez yağırsa, bu sığorta hadisəsidir, amma doluyla bağlı tədbirlər görülməlidir və bir görüldükdən sonra baş verəsə sığortaya uyğun ola bilər. O cümlədən də əkin sahəsi ilə bağlı, toxumlarla bağlı bundan mütləq, yəni aqrar texniki qaydalara riayət olunmalıdır. Kənd təsərrüfatında ümumiyyətlə bu sığorta məsələsi tamamilə bütün sahəni tam şəkildə əhatə eləmir. Yəni ildən ilə yəni ki, bu genişləndirməkdə gedir. Qısacası könlü balıq istəyənin tilovu suda olsun gərək. Yetişdirilən meyvəni xətasız, bəlasız dərmək, həmçinin təbiətin yaşadacağı xoşagəlməz sürprizlərdən üzülməmək üçün sığorta mərhələsi də şərtdir.